Hoş gördük sizi. Ülker Kuleyeva, Masallı Şehir 70 Saat Seçki Dairesi'nin deputatından namizədiniz. Sağ olun. Biz de əhalinin ayağına gelirik, sakinlerimizin ayağına gelirik. Onların ümumi uğurları, problemleri, Masallı rayonunda ümumi əhalinin sorunları barədə bizler de inşallah elimizden geldiğimiz kadar inşallah seçildikten sonra destek olmaya çalışacağız. Kanun çerçevesinde bunları bizim meclise seslendirmeye çalışacağız. Sağ olun. Bildiğimiz gibi sizler hansı rayonda buraya köşkünmüşsünüz? Bəli, karşımızda değerli halkın Füsunlu rayonuna köşkünmüşmüş. Masallı Seybətin küçəsində yaşayan dostlarımız var. Azərbaycan halkının bir nümayəndəsi var. Bizler de arzu edirik ki inşallah torpaqlarımız geri qayıdır. İnşallah Cənab Prezidentimiz İlham Əliyevin, birinci xanımımız Mehriban xanım Əliyevanın, birinci vitse prezidentimizin inşallah bizler de dəstəkçisi, biz gənc kadr olarak bizler de onların bir xarici ve daxili siyasetini dəstəkləyirik. Bugün de sizleri ziyarətə gəldik, xeyir duanızı alaq. Ümumən masallıda olan problemlərlə bağlı, sizin narahat edən nə məsələlər var, onunla bağlı bir bilgi edinmək istəyərdim əslində. Bizi narahat edən problemlər var, xeyirlərimizə İnşallah tez bir zamanda bu problemimiz çözülür Allah'ın izniyle. Azerbaycan'ın torpaqlarını Cənab İlham Əliyevin rəhbərliyiyle, Ali Başkan Komandanımızın rəhbərliyiyle bizler inşallah geri qaytaracağız. İnşallah. Çok sağ olun. Seçkidə bizim için xeyir dualarınızı istəyirik. Allah dəvəndə alam arzularınızı. Sağ olun. Estağfurullah, estağfurullah. Hamısına kismet olasınız. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun.